bilecəri qəsəbəsi ərazisində rəyi klubun. Yanında yaşayış masivi ərazisində əxlaqsız yuvası aşikar etdik Aynur xanım kafe kimi. Fəaliyyət göstərir mənbənin verdiyi məlumata görə Binəqədi rayon polis şöbəsinin. Əməkdaşları da bu xanımın qanuna zidd əməllərini tuta bilmirlər bu obyektdə işləyən. Xanımcığazlar tanımadığı müştəriyə qorxusundan qiymətlər deyə bilmirlər hər bir. Xanımcığaz obyektdə görüş edir otaq qarışığı 45 manat qiymətinə görəsən Aynur adlı. Sahibkar kadrlarda gördüyünüz xanımcığazların cinsi istismara nə üçün məruz qoyur? Öz şəxsi maraqları naminə yaşayış yeri ərazisində əxlaqsız yuvası saxlamayla. Məşğuldur xaiş olunur aidiyyəti qurumlardan qanuna meydan oxuyan bu sahibkarla bağlı. Qanuna müvafiq tədbir görülməsini xaiş edirik qarşı tərəfində mövqeyin dinləməyə hazırıq. Kanal 9 Cavid Mustafazadə Əbdülkərim Cəfərov Binəqədi. Adam ben görürsün görürsün. Daha ne şey Ne der? 5 mil. Otak karşı yoksa otak. Ben. Otak mı? O kıymetin sizin de bu. Ben. Stavran mı herhalde? Ben. Yakışı burada. 35-45. Yarım sadece bir şey. Yarım yarım saat 45 lira yazar böyle sana bana. Burada bularım görüş otaklarında.